Bakıda 11-ci Azərbaycan Beynəlxalq Sığorta Forumu keçirilir. Mərkəzi Bankın strateji dəstəyi və Azərbaycan Sığortaçılar Assosiasiyasının təşkilatçılığı ilə baş tutan forumda bu il 20-dən çox ölkədən peşəkar sığorta, təkrar sığorta və broker şirkətlərinin top menecerləri, o cümlədən dövlət rəsmiləri, millət vəkilləri, yerli sığortaçılar və aidiyyatı təşkilatlar iştirak edir. Sığorta sahəsində yeni təhsil imkanları və sığorta sahəsində fəaliyyət göstərmək üçün şəxslərə dəstək olunması ilə bağlı beynəlxalq institutlar bu forumda iştirak edəcəklər. Biraz fərqli belə deyim, yanaşmada bu olacaqdır. Düşünürük ki, belə kommunikasiyalar, belə platformalar Azərbaycan sığorta bazarının daha da inkişaf etdirilməsinə, beynəlxalq əlaqələrinin gücləndirilməsinə və Azərbaycan sığorta bazarının beynəlxalq sığorta bazarlarında nüfusun daha da artmasına xidmət edəcək. Bu forumun əsas məqsədi ondan ibarətdir ki, qlobal beynəlxalq sığorta trendlərini və tendensiyalarını yaxından tanımaq, əlavə olaraq yerli sığortaçılar və xarici sığorta mütəxəssisləri arasında körpü yaratmaq və həmçinin də bizim Azərbaycan sığorta bazarına bundan töhfə verməkdir. 2 gün davam edəcək və ümumilikdə 400-ə yaxın iştirakçının katıldığı forum çərçivəsində özəl pensiya sistemləri, təbii fəlakətlər fonunda təkrar sığorta, Türk dövlətlərinin sığorta bazarının birgə inkişaf imkanları, həyat və sağlamlıq sığortaları, sığorta brokerliyində qlobal trendlər, sığorta sahəsində peşəkar təhsil və digər mövzularda panel müzakirələrinin təşkili nəzərdə tutulub. Qeyd edək ki, artıq 11-ci dəfədir ki, ənənəvi olaraq ölkəmizdə keçirilən Azərbaycan Beynəlxalq Sığorta Forumu Qafqaz regionunun ən mühüm qlobal sığorta əməkdaşlığı platformasıdır. YouTube kanalımıza abunə olun.